Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 28 noyabr saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi, lakin Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının bəzi yerlərində arabir yağıntılı olacağı proqnozlaşdırılır.